dərsdə biz sizinlə ümumi mantıqlı çöp haqqında məlumatla tanış olduq. Demək olar ki, geniş müzakirə apardıq, elementlərdən danışdıq, yəni əsaslı elementlərdən, fikirlərdən, öhdəliklərdən, kapitaldan, gəlir, xərc, çalışdıq belə hər tərəfli müzakirə edək və əsas iki hesabata nəzər yetirdik. Biri balans hesabatı idi, maliyyə vəziyyət haqqı hesabı, digəri də mənfəət və zərər hesabı. Biz ümumiyyətlə o birinci dərsdə sizinlə müasibat çotunun, yəni demək olar, çıxılın hamısını öyrəndik. Yəni o müasibat çotunun dövriyyəsi, haradan başlayır, harada bitir, ümumi təsəvvürümüz formalaşdı. Amma indi bundan sonra keçəcəyimiz mövzular bir-bir ayrı-ayrı hissələrə biraz daha dərindən daxil olmuş olacaq. Məsələn, bugünkü mövzumuz bizim ilkin sənədlər, yazılar və ilkin qeydiyyat kitabları mövzusudur. Bu nə deməkdir ilkin sənədlər və ilkin qeydiyyat kitabları? Biz birinci dərsdə vurguladıq ki, müasibat çöpü nədir? Bir prosesdir, düzgün bir prosesdir. O prosesdə əməliyyatların qeydə alınması, onların emal olunması və ondan sonra təqdim edilməsi ilə bitir. Həmin o vaxt ilkin başlanışda olan məlumatların qeydə alınması, əməliyyatlar baş verir və o həmin əməliyyatlar qeydə alınmalıdır. Onlar harada qeydə alınırlar? Necə qeydə alınırlar? Sonra hara köçürürlər? Haradan, yəni, məlumat daxil olur. Bunun hamısı ilkin sənədlərlə başlayır. Ümumiyyətlə, ciddi mühasibat uçotu sisteminə nəzər yetirsək, mühasiblər yalnız və yalnız sənədlə işləyirlər. Yəni, sözlə elə belə tapışırıq, bax, hər bax, bu əməliyyatı elədiyim, mən gəl, mən onu qeydə, onun elə olmalı deyil. Düzdür, bütün şirkətlərdə bu ciddi sənədlər tərtib olunmasa da, amma mühasibat uçotunun qanunları, qaydaları bunu tələb edir ki, uçot aparılan yerdə subutlar olmalıdır. Yəni, hadisəni təsdiqləyən sənəd olmalıdır ki, bu sənəd əsasında mühasib onu uçota alsın, qeyd alsın. Deməli, başlanğıc sənədlərə biz ilkin sənədlər dedik. Yəni, ilkin sənədlər nədir? O elə bir sənədlərdir ki, onun əsasında biz əməliyyatı qeyd alırıq. Məsələn, siz gəlirsiniz və burada qeydiyyatda ödəniş edirsiniz, kassada və sizə bir qəbz verirlər, kassama daxil borc edir deyə yana. O həmin qəbz, yəni o ilkin sənədlərdən biridir. Bizim şirkət üçün o həmin o sənəd artıq mühasiblər üçün, bizim mühasibatlığımız üçün hər hansı bir əməliyyatın baş verdiyini, yəni kassaya bu vəsaitin daxil olduğunu subut edən bir əməliyyatdır. Onun əsasında artıq həmin günlərdə ya sonraki günlərdə daxildə əməliyyatlar başlayır aparılmaya, debitlər, kreditlər, hesablar və s. Və ilkin sənədlə dediyimiz bunlardır. Yəni, orada sıralanmış belə deyək ki, siyah olacaq, baxacaq. Və yəni, bu yazılar deyilən də, yəni ilkin sənəd və yazı bunlar təqribən eyni mənaya gəlir. Çünki bu, belə deyək, yəni bəzi məsəl üçün görürsünüz çox duman ki, mağazalarda, həyət yəni mağazalarda, kiçik dükanlarda satış eləyəndə götürüb dəftərə açır və dəftərə yazır, nə bilir, nə satma, aptekdə məsələ üçün görür elə şeylər, dərmanı alın yazır ki, filan ədəd, neçə nəbinə qiymət. Yəni, o onlar üçün belə bir ilkin qeydiyyat kitabıdır, dəftəridir. Onun sonra artıq mühasib necə çox alır, o növbəti fazladır. Bəs ilkin mühasibatlıq kitabları nədir? Yəni, ilkin mühasibat kitabları. Bu adlara gəldikdə, bu kitab adıdır, nə bilim, dəftər bəzən sözü istifadə olunur, yəni, jurnal sözü bəzən istifadə olunur. Son müasir texnologiyalar vasitəsilə aparılan uçotdur, biz onları görə bilmirik. Yəni, kompüter vasitəsilə, proqram təminatından istifadə olunur deyə. Uçotu alanda, uçotu alanda hər hansı hadisələri, o artıq elektron bir formatlarda olur. Bəli, onlara deyə bilərik hesab, bəzilərinə jurnal, bəzilərinə kitab, amma yəni o əslində o biz bildiyimiz kimi fiziki kitab deyil. Sadəcə o verilən bir addır, yəni bir məlumat daşıyıcısıdır. Ona nə istəyirsiniz deyə bilər, qovluq da deyə bilərik ona, yəni başqa bir addır. Yəni, əməliyyatlar o ilkin sənədlər üzərində toplandıqca, onlar hərəsi özünün aid olduğu mühasibat kitablarına yazılır. Yəni, biz sanki kağızları yığmışıq, sonra qovluqlara yerləşdirir. Yəni, bu qədər bəsitdir. Oradan o tərəf artıq, həmin ilkin kitablardan sonra o məlumatlar götürülür və hesablara başlayırıq yazmağa. Yəni, ayrı-ayrı hesablara yazılır. Hər bir əməliyyatın özünün hesabı var. Debitor borclar hesabıdır, yəni, satışdır, kreditor borcdur, ya mal-məsəl ehtiyatdır. O hesablara qeyd olunur. O hesablardan isə sonra biz hesabatları görürük. Yəni, o hesabatlar da balans hesabatıdır, mənfəət və zərər hesabatıdır, pul və sərdən hərəkət haqqı hesabatıdır və s. Yaxşı?
Deməli, ilkin sənədlərdən biz hansılarını sağlaya bilərik? Burada düzdür, verilən siyahı tam siyahı deyil. Bu, bizə sadəcə olaraq bir referans kimi verilir. Şirkətdən şirkətə ümumiyyətlə praktika dəyişir. Elə şirkətlər var ki, burada sadalanan o ilkin sənədlərin hamısı istifadə edilir. Və yaxud da eləyirsə başqa adla edə bilər. Bundan da artıq sayda istifadə edirlər. Burada ingiliscə buna quotation deyilərdir. Biz də buna bilmədik, nə ad verək zamanında kitabı tərcümə edəndə. Rus dilində yəni kotirovka bir söz var. Biz onu saxladıq Azərbaycan. Çünki adətən bəzi terminologiyalar rus dilindən götürülür. Yəni burada kotirovka gördüyünüz bir şey olsa, bu qeyri-adi bir söz kimi gəlməsin. Mənası şirkətin hər hansısa bir xidməti və yaxud da ki, məhsulu bazara çıxartdıqda onun qiymət cədvəli olur. Yəni buna qiymət cədvəli deyə bilərik. Hansısa bir müştəri bizdən xidmətin qiymətini soruşanda biz ona o həmin qiymət cədvəlini təqdim edirik. Price list, bu ingiliscə olan bir sözdür. Kotirovka, quotation. Yəni biz müştəri bizdən soruşur ki, məsələn bu xidməti sizdən alsaq, 15 nəfər, 20 nəfər, 100 nəfər yollasaq, bunun qiyməti nə olacaq? Biz onlara yolluruq ki, bunun qiyməti falan olacaq. Yəni bizdə deyək ki, hal-hazırda çap formasında bir qiymət cədvəli olmasa da, İstənilən bir müştəri girib bizim internet səhifəmizdən xidmətlərimizin qiymətlərini görə biləcək. Bu da bir növ kotirovkadır. Yəni bu niyə lazımdır? Mühasib bunu neyinir? Yəni mühasibatlıq prizmasına buna baxsa, mühasib bunu neyinir? Mühasib sənədlərlə işləyir. Yəni o sənəddə gördüyü müqavilə qiyməti, ola bilər müqavilə qiymət səhv yazılıb, yəni rəqəm səhvi var, hesaba və yaxud da nağd gətirib pul ödəyəndə müqayisə edir ki, müqavilədə yazılan qiymətlə bu ödənilən məbləğ uyğun gəlir, gəlmir və kəm eləyirlər. Yəni onu məsəl üçün baxır ki, burada yazılan qiymət 1-dir, bu müqavilədəki üstdə düşür ödənilən qiymət, amma yoxlamaq istəyir ki, görəsən bu müştəriyə bu qiymət nəyə əsasən verib, açır həmin o qiymət cədvəlini, baxır ki, o qiymət eynidirsə, deməli burada səhv yoxdur və s. heç bir endirim verilməyib. Yəni uyğunluğu təmin eləmək üçün bu istinad lazım olur. Yəni mühasibatlıq o sənədləri mühasibat çotunda birbaşa istifadə edir. Sadəcə olaraq istinad üçün istifadə edir. Yəni qiymət cədvəlində yazılan qiymət invoice-də yazılan nə edir yoxsa yox. Çünki mühasib invoice-u yazırsa, o nəyə əsasən yazmalıdır? Hər bir satılan əməliyyatə görə, yəni standartlaşmış deyək ki, bir proseslər var. Hər bir satılan əməliyyatə görə mühasibə yeni qiymət deyilməyəcək ki. O bilir ki, falan kodlu mal satdım, onun satış qiyməti budur. Hardan götürürəm onu və falan cədvəldən götürürəm. Yəni say çoxdursa, o nomenklatur belə deyəndə maddələrin sayı çoxdursa, məhsul sayı fərqlidirsə, supermarket təsəvvür edin özünüzə. Yəni avtomatlaşdırılmış sistem yoxdursa, bir supermarket avtomatlaşdırılmaz. Gəlirsən kassaya tık götürür, barkod readerdən oxuyan cihazı yaxınlaşdırır, məhsulun üzərinə artıq satış kimi sayıldı. Bu çox olduğu üçün aparıldı ki, yəni falan tarixdə daxil olan mal idi, maya dəyəri buydu, satış qiyməti budur. Yəni orada rahatdır. Amma avtomatlaşdırılmış deyilsə, bizim keçdiyimiz mühasibat çotu avtomatlaşdırılmış çot deyil. Yəni biz əllə, yəni aparılan, əl vasitəsilə aparılan çota baxırıq. Bunu başa düşəndən sonra istənilən avtomatlaşdırılmış çotu rahat başa düşmək olur. Sonra satış və alış sifarişləri. Yəni bunlar Azərbaycan dilində biraz qəribə səslənirlər. Yəni satış sifarişi və yaxud da alış sifarişi, yəni bu belə bir adda sənəd olan bir təsəvvür edir ki, bu da. Bunu hansı təbii ingilis dilinə götürdüyünə görə, ingiliscə çox geniş yayılmış bir purchase order deyilən bir anlayış var. PO deyilən bir purchase order. Bir daha var, məsəl üçün sales order. Biz daha çox purchase orderları görürük. Bu satışla alış sifarişi demək olar eyni şeydir. Biri sadəcə olaraq müştəri ona lazım olan mal və xidmətlər haqqında sifariş yazır və ya onu imzalayır. Yəni bu satış sifarişi o deməkdir ki, məsələn müştəri gəlir bizə deyir ki, mən sizdən bir mal almaq istəyirəm. Əslində, bizdə o şifahi baş verir, yəni xidmət almaq istəyir. Mən gözəl, bu kursla maraqlanan qiyməti bulur, biz deyirik, şərtlər olur falandır, müqavilə imzalanır və s. Yəni, onun sifarişi bizə nə olur? Şifahi olur. Amma şirkətlər səviyyəsində olanda, bunlar təbii ki, şifahi deyil, onlar yenə də şirkətlərdə şirkətlərə fərqlənir. Yerli şirkətlər demək olar ki, e-mail vasitəsilə bir-birə belə yazışma aparır, hə, sən müqaviləni yolla, biz burada imzalayaq, bundan qutarır. Amma xarici şirkətlər, onlar müraciət edəndə hətta o müraciət forması belə, onlar baxır sırf bu sənədlərə əsasən. Məsələn, bu alış sifarişi deyilən müəssisələr tərəfindən daha çox istifadə olunan bir sənəddir. Bu satış sifarişi dediyimiz, yəni o bir fərdi şəxs tərəfindən müraciət olunan sənəddir.
Bu alış siparişi, purchase order dediğimiz, misal üçün, deyək ki, BP, 10 nəfər əməkdaşını hansı bir kursa bizə yollamasıdır. Onlar bizə e-mail ilə belə yazmayacaqlar, biz 10 nəfərlə bilim, nə yəni ki, belə eləməyəcək. Onlar xüsusi forması var, o həmin purchase order deyilən, yəni alış siparişi deyilən bir sənəddir. Onlar orada kimlər gələcəklər, adlarını yazırlar, hansı tarixdə istəyirlər bunu və sənəddə hətta öz ödəniş şərtlərini də belə qeyd edirlər. Ki, yəni biz bu xidməti sizdən almış olsaq, bir müraciət də sadəcə, biz bu sahədə sizdən xidmət almaq istəyirik. Biz bunu almış olsaq, ödənişi bu cür eləyəcəyik. Yəni, siz bizə invoys təqdim edəndən sonra biz onu 30 gün ərzində deyəcəyik. Yəni, şərtlər onlar artıq bizə diktə edirlər. Və buna deyirik biz purchase order, yəni alış sifarişi. Malların qəbul edilməsi haqqında bildiriş. Yəni, bizdə çox geniş yayılmış o qaymə faktura deyilən bir anlayış var. Yəni, onu hər şey üçün istifadə edirik də. Mal satanda, məsələn, mağazadan mal alırsınızsa, elə mağazalar ki, çek falan vermir, amma çek verənlər də götürür bir kassa aparatında yazır rəqəmi, balaca bir belə çek verir və s. Yəni, o çekdə yazılmır malın adı, miqdarı və s. Sadəcə məbləq yazılır. Başqa bir şey yoxdur. Supermarketlərdə biraz daha belə təkmilləşmiş forması var, siyahı verirlər, orada qeydlər var, oxuya bilirsiniz ki, məsəl üçün, cəmdə 100 manatla alış-veriş eləmişsiniz, sən onun neçəsi nədir, hansı maldır, qiyməti nədir. Amma elə bir çək verməyən mağazalardan siz rəsmi bir şey almaq istəsəniz, o elə belə verdiklərinə kassa o çəki kifayət eləməyəcək, sizin uçot üçün kifayət eləməyəcək. Yəni, ona bir əlavə qayəmə faktura deyilən bir sənət var. Onu verirlər, orada artıq qeyd edirlər ki, neçə ədəd nədən alınıb, qiyməti nədir. Bax, bizdə o sənət demək var ki, bir çox şeyləri əvəz edir. Burada olan, məsələn, malların qəbulu, malların ambarından çıxışı və s. var. Yəni, ilkin münasibat kitabları, bu ilkin sənədlərlə biz tanış olduq. Invoice-dur, debit, kredit notadır, qəbzlərdir və s. İndi keçirik ilkin münasibat kitabları. Və bu ilkin münasibat kitabların arasında tanınan, yəni bu vəsaitdə yazılanlar yenə də bu həmin müasir uçotun metodikalarına uyğun deyil. Adlar çünki kitablarla yazılır. Məsələn, gündəlik satış kitabı, gündəlik alış kitabı, satılmış malların geri qaytarılması, gündəlik alınmış malların geri qaytarılması, jurnal, kassa kitabı, xırdana kassa. Yəni bu adlar yerli uçotda bu cür istifadə olunmuyor, bu cür adlar olunmuyor. Mahiyyət etibarilə bunlar nədirlər? Məsələn, götürək bir mağazanı, bir supermarket. Hər gün mal satılır orada. Yəni, supermarketdə rahatda elektron yerinə qeyd etdiyimiz ki, mal götürsün, gəlsiniz kassaya, tık-tık-tık-tık-tık, üzərindən vururlar, orada hesab gedir, çək çap edib verirsiniz. Amma təsəvvür ki, o yoxdur. Yəni, siz hər hansı bir satış edəndə, əvvəllər bu sovet mağazalarını, mən o zamanlar, yəni, neçə yaşınız var idi, məsələn, mağazaya girəndə o vaxtı bir adı böyük belə kassa aparatı idi və kassada ödəniş edirdin, çeki götürürdün, gedirdin yaxınlaşırdın həmin o satıcıya, vitrinə yaxınlaşırdın, satıcı götürdü o çeki və bir belə mismarı var idi, keçirdi o mismara və günü sonunda mismarın üzərində o həmin çeklər yığılırlar. Yəni, o demək ki, mən bunu satmışam, filan manatda, filan məbləğdə satışım olur. Günün axırı otururlar, o həmin sayırlar ki, nə qədər belə çək verilir də. Kassa ilə sonra üzvləşdirir, sən mənə qədər burada, həmin gün gəlir, gəlmir. Yəni, bir növ belə deyək də, siz o satışı etdikdə, satış kağızları invoice sayıb onu. Fərz edək ki, o invoice-dur. Düzdür, mağazada invoice olunur, çünki invoice nə deməkdir, ödəniş elə deməkdir, kağız üzərində yazır, zaten bank köçürməsi üçün olur. Amma nağd olanda sözlə deyirsən, de, git, bul edə. Yəni, burada göstərilən həmin bax, bu gündəlik satış kitabı, kreditlə satılan əməliyyatlar üçündür. Kreditlə satılan o deməkdir ki, onun ödənişi nağd edilmir. Yani biz malı buraxırıq, veririk. Amma onun ödənişi bir neçə müddətdən sonra gəlir bizə. Deməli, ödənişləri biz nəyə əsasən sənədləşdiririk? İnvoistlara əsasən. İnvoistlarımızı inovist ki, biz filan müştərilərə, filan sayda, filan məbləğlərdə invoist vermişik. O invoistlara hara qeyd edir, hara yazar? Çünki invoist öz-özündə bir kağızdır. Onlar itə bilərlər, nə bilim, qarışıqlıq düşə bilir, itməmələri üçün onlar biz hansı yazmalıyıq. O yazdığımız kitaba gündəlik satış kitabıdır. Niyə gündəlik adı verir buna? Yəni, ingiliscə gəlir Sales Daybook. Bu, ACC-nin istifadə elədiyi bir terminologiyadır. Ona görə biz də məcburuq bu terminə istifadə edirik.
Çünkü bu hadise təqribən hər gün baş verir. Yəni hər gün biz invoice ələbi yazırıq və hər gün o invoice-lar harasa köçürülməlidir, o həmin kitabın adı gündəlik satış kitabıdır. Biz o kitabı yalnız bir daha qeyd edirəm. Yalnız və yalnız kreditlə satılan malları yazırıq. Naxt satdıqlarımızı, yəni invoice yazmadığımız, müştəri gəldi, naxt pulunu ödədi, malı götürüb çıxıb getdi. Onu biz yazırıq hara? Kassa kitabına. Yəni pul naxt gəldi, bizim də Azərbaycanın naxt, yəni cibimizdə saxlayan puldur da, kağız pul. Amma bu kitabda ümumiyyətlə xaricdə, Amerikada, Avropada, İngiltərədə bunlar cash deyəndə cibdə o pulun yalnız nəzərdə tutmurlar. Onlar cash deyəndə istənilən vasitə ilə, yəni məsələn plastik kart ödəniş edirlər terminalına, o ödəniş onlar üçün naxt sayılır. Cash, cash ödənilə. Bank köçürməsi edirlər, o onlar üçün yəni cash sayılır. Okay? Yəni onlar naxt olaraq demək olar ki, pul istifadə eləmirlər. Çox cüzi məbləğlərdə. Çünki naxt pul varsa o oğurlanmağa məruz qala bilər, itirilə bilər və s. Yəni gündəlik satış kitabı nə üçün istifadə olunur uşaqlar? Borcsuz. Yalnız kredit satışları üçün. Yəni kreditə satdığımız mallar üçün onu istifadə edirik. Oradan çıxan invoice-lar qiymət qeyd olunur, satış invoice-ları. Bir də var gündəlik alış kitabı. Gündəlik alış kitabı nədir? Yəni biz aldığımız malların borclu aldığımız mallara görə qeydləri orada aparır. Orada da ancaq kreditlə aldıqlarımızı görsən. Yəni təchizatçı bizə malı satır, biz o malı alırıq və invoice yollayır bizə. Bax o invoice-ları biz orada qeyd edirik. Deməli, əgər gündəlik satış kitabı kredit satışlar üçünsə, yəni kreditlə edilən satışlar üçünsə, gündəlik alış kitabında kreditlə alışlar üçündür. Nağd alışlar da kassada görsənəcək. Yəni nağd almaq, nağd satmaq kassada görsənəcək. Amma kreditlə satmaq, o bizdə gündəlik satış kitabında, kreditlə almaq, o bizdə gündəlik alış kitabında olacaq. Okay? Gündəlik satmış malların geri qaytarılması və gündəlik alınmış malların geri qaytarılması. Bunun əksidir, bu da bunun əksidir. Yəni, gündəlik satılmış malların geri qaytarılması nə deməkdir? Biz mal satmışıq. Hər gün, yəni böyük bir həcmdə bir təsəvvür edir ki, biz yəni, topdan satıcıyıq da. Hər gün mal satırıq, hər gün yüzlərlə invoice yazılıb yollanılır bizim o hərəkətli satıcılarımıza. Hər gün də əvvələ satdıqlarımız mallardan neçəsə qayıdır. Yəni, geri qayıtmalar olur. Bizdə də var, qanunvericiliyə görə ki, yəni istehlakçılar. Yəni 14 iş günü ərzində, ya 3 günü deyilər, ümumiyyətlə, günlər ola bilər, o da etmirlər. Aldıqları malı geri qaytara bilərlər. Əgər mal istifadə olunmayıbsa, çeki yəni, itirilməyibsə, üzərində bir kasın qalıbsa və s. O geri qaytarmaları biz niyə ayrı kitabda çox alırıq? Onu niyə biz, məsəl üçün, satış malların geri qaytarmasını niyə satış kitabında yaza bilmirik, mənfi rəqəmdir? Yaza bilər əslində, bizə heç kim qadağan eləmir. Sadəcə olaraq, qarışıqlıq düşməsin deyə, xüsusən də əllə aparılır deyə uçur. Təsadüfən desəyir ki, biz gündəlik bir satış kitabında qaytarılmaları uçota almaq istəyəndə mənfi rəqəmi yazmalıdır. Yarımızdan çıxdı, müsbət olur, satışımızı artırır. Yəni, iki dəfə şişirdirdi o rəqəmi, düzdür mü? Yəni, daha yaxşısı o həmin kitabları ayrıca biz tutaq. Ayrılıq bir-birindən. Bilər ki, yəni, bu alandır, bu satandır, bu geri qaytarılandır. İndi bunun nümunəsini mən göstərəcəm, biraz daha aydın olacaq. Çox sadə bir forması var bunun. Fikir verin. Yəni, çox sadə bir forması var. Gündəlik satılmış malların qeydiyyat kitabı, gündəlik satış kitabı. Təsəvvür ki, bir cədvəldir. Excel cədvəlinə bənzəyir sanki. Birinci sütunda biz tarixi göstəririk. Yəni, əməliyyatın baş verdiyi tarix. İkinci sütunda biz hesab faktura bizə invoice gəlir, invoice-ların nömrəsi görsün sıra nömrələri ilə gəlir, yəni artan o sıra ilə gəlir. Sonra müştərilər kimdir, yəni hansı müştəriyə biz o invoice-ları yazmışıq, hesab fakturaları, adlarıdır. Və o həmin hesab fakturalarda olan məbləqlərdir. Məsələn, filan tarixdə, 10 yanvar tarixində biz 4 gün invoice yazmışıq, filan müştərilərə cəmi invoice-in qiyməti olub 1487.8. O bizim cəmi bugünkü günümüzün satışıdır. Pul gəlir bizə, xeyr. Yəni, bunlar pul deyirlər. Bunlar bizdə nədir? Yəni, kreditlə satmışıq. Debitor borcudurlar bunlar əslində. Yəni, bu kitabın bir faydası da var ki,
Bizim üçün ayrılıqda debitor borcuları üçün bir dənə kitab açmağa ehtiyac yoxdur. Yəni ki, ayrıca bir dəftər olsun ki, borclular dəftər. Bunlar hamısı burada onsuz da göstərilirlər. Yəni bu kreditlə satdığımız malların kitabında invoice-lar yazılıdır. Bilirik, bunların hamısı borcu var bizə. Düzdür, bəs deyəsəz pul ödənməyə başlasa necə? Onlar gəlir baxıb yavaş yavaş ödəməlidirlər. Onlar ödədikcə, həmin invoice növrəsi, həmin müştəri məbləğ bu gelir kassada artıq oturur. Kassa kitabında oturur bizdə. Kassa daxil olur, daxil olmalı. İndi oradan o tarafa biz necə onları üzləşdirəcəyik, kimin borcu? O artıq mühasibat çox onu tənzimləmir. Yəni daha doğrusu necə tənzimləmir? Bir qayda olaraq demir ki, bunu bu cür edeyim. Yəni, biz orada ayrı-ayrı hesablar saxlaya bilirik. Debitor borcları hər bir fərdin, məsəl üçün, bir oran çatacaqda, yəni, bu kitablardan götürüb rəqəmləri artıq ayrı hesablara yazacaq. Məsələn, bunun hər birində özünün ayrıca bir hesabı ola bilər. Və yaxud da ki, hansı şirkətdir, mən ayrı-ayrı hesablar saxlamıram, mən elə bir dənə ümumi debitor borcları hesablasam, hamısını yazıram ora. Yəni, bu artıq şirkətin öz öhdəsinə buraxır. Kim necə istəyir, o cür deyilir. Alt hesablar yarada bilərlər, sub hesablar yarada bilərlər. O, yəni, mühasib belə zövqündən asılıdır. Elə mühasib var ki, çox yəni, belə ehtiyatlıdır, çox diqqətlidir, xırdalıqlara gedir. Elə mühasib də var ki, deyir, fərqi yoxdur mənim üçün. Hamısını bir yeri yazıram. Nə bilim, ayrıca bir dənə özümdə bir jurnal tutmuşam, adlar var, nə bilim, ödədik üstündən uçuqlara belə çəkinəm, sonra borcu yoxdur, utardı. Yəni, belə də eləmək mümkündür. Yəni, qadaq olmur. Tamam, bu cür. Deməli, bu həmin gündəlik satış kitabını biz istəsək, biraz da parçalaya bilərik. Necə parçalaya bilərik? Belə parçalaya bilərik ki, yəni, bura kimi yuxarıda göstərilənlə eynidir. Buraya biz bunu istənilən sayda detallara bölə bilərik. Məsələn, hesab faktura gəlmə məbləği istəsək bölməyə növlərə ki, bu görəsən bu məbləq nədən ibarətdir? Yəni, bu Jones adlı müştəriyə nə satmışıq biz? Məsələn, 60 dollarlıq uzun boğaz çəkmə satmışıq və 45 dollarlıq ayaqqabı satmışıq. Məsələn, bunları açıqlamasaq bir rəqəmə bilməyəcəyinə satmışıq. O da zövqə bağlı bir şeydir. Yəni, müasif istəyir, onu eləyir, istəyir, yəni, sonra təhlildə, təbii ki, nə qədər detallı olsa, sonra təhlil eləmək də asan olur. Daha çox. Ama səhzlər olduğunu daha rahat olur da. Mütləq, hə. Yəni, nə qədər çox, ümumiyyətlə, parçalanma olsa, nə qədər çox detallar olsa, bu çox da. O qədər daha asan, sonra təhlil olur. Yəni, sual yaranmır ki, bu nəyə deyirəsən, nəyə satmışıq. Nəsə, başqa bir yerdə problem olanda o məlumatı aktarmaq üçün bunu vasitəsilə tapa bilirik. Belə. Yəni, gündəlik alış kitabı da, bayaq dediyimiz, yəni bu artıq kreditlə aldıqlarımızdır. Bu da oxşar bir formata malikdir. Yəni, təqribən eyni bir şeyə bənzəyir. Yəni, tarix var. Burada sadəcə birinci təchizatçılar yazılır. Yəni, kim bizə mal satır. Sonra onların yolladığı invoice var. Fikir verir sizə. Yəni, invoice-un nömrələri yoxdur. Invoice-un rəqəmləri var. Niyə nömrələrini yazmayıb? Yəni, o da zövqə bağlı bir şeydir. İstəyənlər yazarlar, istəyənlər yazmaq. Əslində, o invoice-ların ardıcılıq nömrəsi olmur deyə. Yəni, bundan əvvəl baxdığımız satış o kitabında invoice-lar ardarda gəlirdi, nə nömrələr? Çünki biz yazdıq onu. Amma bizə gələn invoice hər hansı bir yerdən gəlir, öz sistemlərindən götürülən rəqəmlərdirlər. Yəni, düzdür, olsa axtarış üçün bəlkə rahatdır tapmağa, amma yenə deyirəm, sıra nömrələri ilə gəlir də sıralamır deyə, onun fərqi yoxdur. Məbləğlə axtaraq, yoxsa adla axtaraq, amma yenə də kimsə istəsə burada bir sütun atsa ki, mən mənə daxil olan invoice-ların nömrəsini yazmaq istəyirəm, yoxsun. Problem yoxdur. Sonra, bu rəqəm açıqlanırsa, yenə də bu sütunlar açıqlamaya da bilər, açıqlanır da. Açıqlanırsa deyə bu nədir? Bir alış yazmışıq bura, yəni bu mal almışam. Bunlar mal almışıq, bunlar nədir? Hə, elektrik enerjisi xidməti almışam. Yəni Bakı Elektrik Şəbəkədən deyə gələn bir invoice-dur. Çünki alış deyəndə biz burada ancaq mal material alışını nəzərdə tuturuq. İstənilən başqa xidmətin də alışını nəzərdə tuturuq. Yəni bizə elektrik enerjisi sərfiyyatına görə invoice gəlsə, o da alışdır əslində. Bu gündəlik satılmış malların geri qaytarılması, yəni satış kitabımızın əksidir. Bayaq demişdik ki, satış kitabında, baxın geri qayıdanır, satış kitabında biz, və növbəti bizdə kassa kitabıdır. Bu kitabda uşaqlar, bu dərs vəsaitində, harada ki kassa kitabı gördünüz, bilin ki, bu bank hesabını nəzərdə tutur. Yəni, kassa kitabı bizim belə deyək, ofisdə nağd vəsait daxil olduğu xaricilə bunu nəzərə almış. Onu nəzərə alan ayrıca bir kitab olur. Ona adətən xırda nağd kassa deyirlər. Yəni daxili kassa deyirlər. Yəni xırda nağd kassa, indi sonra petty cash deyirlər. Azərbaycanca ona rusca melkaya kassa, biz ona xırda nağd kassa deyirlər.
Burada kassa kitabı dedikdə o deməkdir ki, bank hesabında baş verən əməliyyatları əks etdirmək üçün bizim aparatımız çoxdur. Bu cür. Çünki orada cash book sözü bank hesabının əməliyyatları nəzərdə tutur. Onun da burada deyək ki, belə bir bizə məlumat verilir, misal. Yazılır ki, 1 sentyabr tarixində Robin Plenty kimsə şirkətinin bankında, bank hesabında 900 dollardan bu vəsaiti var idi. Yəni başlanğıc günün əvvəlinə deyək 1 sentyabr günün əvvəlidir, bizim ayımızın başlığıdır, yəni ilimizin, maliyyəmizin birinci günüdür. 900 dollar vəsait var idi. Ondan sonra nə baş verir? Həmin gün ərzində hadisələr baş verir. Nə kimi hadisə? Məsələn, nağd satışı baş verir. 80 dollar məbləğində nə daxil olur? Nağd satış nədir? Kimsə gəlib kartını ödəyib dərhal hesab oturub, ya oturub internetlə ödəniş edib. Sonra, hey adlı kimsə bu, kredit müştərisi, kredit müştərisi nədir? Yəni, vaxtikən biz ona mal satmış, onun bizə borcu olur. Yəni, o gündəlik satış kitabında qeydə alınmışdır. Kredit müştərisi deyəndə, yəni kreditlə satdığımız müştəri, malımızı ona kreditlə satmışdır. Onun tərəfindən 400 dolar məbləğində ödəniş çıxılsını 20 dolar məbləğində verilmiş edilir. Yəni, belə yazılıb, o deməkdir ki, 400 dollar məbləğində satış eləmişdi ona. Və müəyyən bir şərt qoymuşduq ki, bu mövzular qabaqda barəsində, yəni o endirim mövzularda, nağd edirlər. Ki sən, məsəl üçün, 30 gün ərzində ödəmə vaxtındır, sonuncu gün 30-cu gündür. Amma, məsələn, deyirəm, 10-cu gün nə qədər ödəsən, yəni birinci 10 gün ərzində ödəsən, sənə əlavə oradan 5% endirim veririk. Həmin alıcı da o 400-ün əvəzində gətirib 380 ödəyirsən. Yəni bizim hesabımız 380 daxil olur. 1000 aldı kredit müştərisi tərəfində ödəniş, 720. Bunlar hansı mədaxillərdir, kassamızın mədaxillərdir. Sid adlı kredit müştərisi tərəfindən 150 məbləğdə ödəniş, çıxılsın 10 dolar məbləğdə indirilir, yəni 140 ödəniş. Len Dinger'dan kimdirsə, 1800 dolar məbləğdə qısa müddətli borc üçün alınmış nağd pul vəsaiti çəkin. Yəni, biz kimdənsə pust, borc istəyirik, fiziki şəxs kimdir, Len Dinger adlı. O bizə çək verir, deyir 1800 dolar borc istəyirsən, sənə çək yazıram, bunu yerinə anlaşdırarsın. Bizdə o praktika yoxdur, çək vermək. Yəni, şəxsi hesabından, məsəl üçün, məsələn, kiməsə pul köçürür, çək kitabçan olmalıdır, filmlər qoyur, cibindən çıxardır, bir kağızı kəsir, imzasını atır, rəqəmi yazır, verir. Yəni, onun nəzərdə durur, çək. O da əslində mədaxildir. Yəni, bizdə o praktik işləmiş olsaydı, müasibə nə edir? Çəkdir, deyəcək, olsun çəkdir. Hələ mən getməliyəm banka, bunu nə verməliyəm banka, bank bunu nə qəbul eləməli, təsdiqləyəcək, təsdiqləməyəcək, deyəcək, o qalsın burada, 3 gündən sonra biz onu yollayacaq, o kim verib, o bank, o pul köçürsünən hesaba. Yəni, pul ta hesaba yarın oturmayana qədər bizim müasibə onu çotalmayacaqlar. Amma burada belə deyil. Yəni, kimsə çək yazıb verdisə, çək almışsan səninlə, yazdı 1000 dolar. Elə bir pul almışsan əlinə, elə bir 1000 dolar almışsan, artıq onun mədaxı kimi bilirsən. Daha hesaba gəlib oturacaq, neçə gün keçəcək və s. o vacib deyil. Sonra, növbəti əməliyyatlar artıq oxşar əməliyyatlardır. İkinci nağd satış güzəli, avadanlığın satışına görə almış pul vəsaiti. Məsələn, biz köhnə bir avadanlığı satmışıq, 200 dolar pul gəlir. Q adlı təcrüzatçı ödəniş, bu artıq biz tərəfindən ödənişdir. Heyr adlı təcrüzatçı ödəniş, telefon hesabına görə ödəniş, qaz hesabına görə ödəniş. Bank hesabından xırda nağd pul vəsaitləri kassası üçün çıxarmış pul vəsaiti, yəni bankdan çıxıb, görürsünüz, bu da bank hesabından çıxarışdır, amma pul çıxıb. Amma biz bunu elə bir ki, ofisimizdə nağd, o belə boxda deyə saxlayırıq da, seyfdə saxlayırıq pul. O pulu seyfə daxil edir, artıq şirkətin daxilində olan xırda nağd kassaya vəsait daxil olacaq. Burada amma bank hesabından çıxmaq kimi bunu göstərir. Sonra, yeni maşın havadanlığı üçün hissəli ödəniş. Məsələn, hansısa bir maşın ayrılanlıq, birinci hissəsini ödəyir. Bu necə olacaq? Yəni, bunlar hamısı necə göstərilir? Burada da yenə də xüsusi bir qayda yoxdur. Yəni, hansısa bir qayda olsun. Burada biraz sərbəstlik var da. İstədiyimiz dizaynı verə bilərik ona, istədiyimiz formada. Excel var deyə, kompüterdə çox rahatdır. Necə əfərsizsən, qura bilirsən. Yəni, bu kassa kitabının qəbzlər dedikdə, yəni biz bunlara yerə qəbz vermişik də. Sanki pul daxil olub və biz ona görə qəbz edilmişik. Yəni, bu mədaxil hissəsidir əslində. Yəni, kassanın mədaxil hissəsidir. Sentyabrın 1-i günlərdən qalıqlar 900 və bütün gün ərzində olan əməliyyatlar, yəni mədaxillər. Bugün mədaxil olub bizə, qalıqla cəmi göstərir ki, 470 dolar məqamda bizə gün ərzində əlində pul olub.
Sonra məxariclər gəlir, yəni ödənişlər hissəsi, məxariclər, nələr, kimlər əslində ödənişi, onları da ayrıca biz səhifədə göstərə bilərik. Yəni bu cür göstərmə olur, belə göstərmə olur. Yəni baxın, kredit məsələn, borcluluq olduğumuz ödədi, ödədi, ödədi. Sonra bu təxir eləməyidir, elə bir bunların hamısını toplasa, bu rəqəm, onun arasında bu rəqəm fərq verəcək. Yəni əslində bu qalığı deməkdir. O avtomatik çıxılır, doğrusu. O əslində hə. Bu düzdür, ayrı səhifələrdə göstərdik, amma çox sadə formada bunu belə eləmək olar. Məsələn, üçüncü hətta sütunu açmaq olar. Deyək ki, burada tarix yaza bilərik, burada əməliyyatın adı nədirsə, burada mədaxil, burada məxaric, burada da qalıq. Məsələn, daxil oldu nə bilim 100 manat. 100 qalıq var. Yəni, xaric oldu 50 manat, burada qalıq 50. Daxil oldu 200 manat, burada oldu nə qədər? 250 və s. Bu cür yolda var. Ya da bu olmadan, yekunda biz burada məsəl üçün sonuncu rəqəm olaraq yaza bilərik. Qalıq nə qədərsin? Bunun cəmi ilə, burada bir cəm, burada bir cəm. Bunun cəmi, bu cəm çıxılır, qalıq qalıq var. Belə də bilmək olar. Yəni, sətirlər arası da bu əməliyyatları yazmaq olar. Məsələn, bu həmin kassa kitabının mədaxil hissəsini biz bayaq baxdığımız halda cəmi bu hissəni gördük, amma parçalanmasını görmürdük. Burada parçalanma da var, necə parçalanır? Məsələn, bu nağd satış, nədir bu? Satışla bağlı olan bir şeydir. Necədən satışımız var? Çünki burada arada bir satışlar görəmirik də. Yəni, görmək biraz çətindir. Amma onlara ayrısaq verəcək ki, cəmi, deməli, 4370-dən 230-u bu bizdə nağd satışdır. Yenidən alınan bunlar nədir? Bunlar debitor borclardır. Bizə borclu olanları deyirlər, əvvəldən borclu olanları deyirlər. Bunlar digərlərdir, nədirsə. Yəni, digərlərdir, birindən borc almışıq, biri isə köhnə alıqamızı satışından da daxilir. Yəni, təhlil üçün kömək edirlər. Eyni şeydə ödənişlər hissəsi üçün eləmək olar. Ki, bizdə cəmi ödədiyimiz məbləğ. Yəni, bu rəqəmdən bunu çıxsa, burada yazılıb bizdə nədir? 2180 ödəniş eləmişik. Yəni, bu, məsələn, borclular kimə borcluyduqsa ödəmişik. Bu, bizdə xırdan atıqqasıya köçürmədi. Yəni, malacılar verilmək, əmək verilmək və digərlər. Bank çıxarışları dediyimiz bir anlayış var. Bank çıxarışı, çıxarışları, yəni, bunu yəni, təkdə cəmdirilmə olur. Bayaq olunduq, bank çıxarışı ilə deyirsiniz. Yəni, bank hesabımızdan qalıqları göstərmək üçün bank əməliyyatçısından aldığımız bir sənəddir. Əvvəllər bu elə fiziki olaraq, yəni, müasib gelirdi banka, götürürdü o kağızı, gəlirdi, yığırdı. Amma indi online banking deyilən anlayış var, yəni online bankçılıq. Müasib oturur, kodu var falan, girir öz hesabını ondan izləyə bilir. Hərəkət nədir, nə qədər pul daxil olub, nə qədər pul xaric olub, qalıq nədir? Düyməyə basıb çap edib, sənədi özünə saxlayır. Belə edir. Bu bank çıxarışları ilə kassan qalıqlarının üzvləşdirilməsi məsələsini biz biraz daha sonra, yəni xeyli vaxt sonra keçəcəyik. Çünki orada debit kreditləri yaxşı bilməliyik biz. Bu bəyəxsalda elə bir şey edilmişdir. Kassada olan nağd pul vəsaitləri. Biz buna xırda nağd pul vəsaitləri deyirik. Yəni, ümumiyyətlə, praktika budur ki, baxın, əvvəllər keçmişdə də, yəni Sovet İttifaqı zamanı bütün nə var idi, hamısı dövlətə sayılırdı. Özəl bir şey yox idi. Ona görə pul vəsaitləri yığılırdısa, hansısa bir müəssisədə, o pul vəsaitləri tələb olunurdu, qanunla tələb olunurdu ki, bank hesabına yatırılsın. Yəni, deyək ki, mağazla söhbət gedirsə, mağazada dövlətin mağazası idi. Ora pul vəsaitləri gəldi, küllü minada pul yığır, əhalidən gələn pullar. Onlar nə edilməlidir? Maksimum pul vəsaiti nə qədər varsa, 3 gün ərzində orada kassada qala bilərdi. 3 günə sonra icazə verildi, qadağa edildi, həm orada müəyyən bir qanuni tədbirlər görülürdü və s. cəzalar. Amma sonra Sovet qalığından sonra, yəni ki, vəziyyət dəyişdi, özəl sektor başladı inkişaf etmək. Yəni, bunun qanuni olaraq tələb edilməsi artıq məna daşımır da ki, niyə biz tələb edək? Yəni, hökumət olub, dövlət olub ki, özəl bir şirkət o pulu üstləyib, banka qoysun, üstləyib, qoymasa özü bilər, bitirər onu, oğru yarlar, niyə edər, öz puludur. Bu baxımdan, yəni,
Kommersiya müəssisələri üçün elə bir hal hazırda məhdudiyyət yoxdur. Nə qədər istəyirsən pul saxla, sən milyonlarla saxla, neçə gün istəyirsən saxlaya bilərsən. Amma məsəl üçün praktikasına baxanda bizimkilər belə sevirlər də nağd pul saxlamağa, hətta evdə belə döşəyin altında falan deyirlər. Banka da etibar eləmirlər, yəni döşəyə daha çox etibar edirlər. Amma xarici şirkətlərə baxsaq, yəni dünya praktikasına baxsaq, ofisdə demək olar pul saxlamalıdır. Çox xırda bir məbləğ saxlayacaqlar. O da belə xırda xərclər üçün. Ay nə bilim çay, ay nə bilim kuryerə pul ödəmək, ay nəsə. Bütün ödənişlər nə varsa hamısını bank hesablarından da daxil edirlər, bank hesablarından da ödəyirlər. O həmin o xırda xərcləri idarə eləmək üçün onlara ayrıca bir uçot aparırlar. Ona deyirlər, o bayaq dediyimiz xırda nağd kassa. Bank hesabından götürülən pulu daxil edirlər, müəyyən bir limit saxlayırlar. O limitə də, yəni o sistemi, o limitlə idarə olunan sistemə Impress Petty Cash System deyirlər. Azərbaycanca onun tərcüməsi çox çətindir. Yoxdur ümumiyyətlə o sözün mənası, Impress System mənası. Biz ona elə bir təhdər hesab, avans ödəniş sistemi, belə bir ad verir tərcümədə. Amma inanmıram ki, o tam doğulun bir məna versin. Çünki yəni o Impress sözünün mənası avans kimi verilir. Amma yenə də o qədər o mənanı kəsb eləmir. Bunu izah edin, nə deməkdir? Burada verilən bəzi şeylər var ki, xırda nağd kassadan pulu siz deyəndə bəzi şeylər xırdaqlar var ki, gedib kassirdən deyəməyəcəksə, mənə bir 20 manat oradan pul deyə filan şey lazımdır. Yəni, bizdə baş verə bilər bu Azərbaycan məsələsində. Amma ümumiyyən kassirə yaxınlaşır, kimsə deyə bilməz ki, mən oradan bir 30 manat verib gedirəm də bu mağazda salmağa. Yəni, kassir onu təsdiqləyici bir sənəd istəyəcək. Sən nəyə əsasən bunu məndən istəyirsən? Yəni, bir tələbnamə deyilən bir şey olmalıdır. Bir xüsusi daxili bir sənəddir. O daxili sənəddə rəhbərin imzası ola bilər, yəni menecer imzası ola bilər. Onun əsasında yaxınlaşırsınız, kassirə pul istəyirsiniz, o da o məbləği sizə verir. O məbləği verəndə nə edir? Məsələn, yaxınlaşmışsınız 30 manat olmamışsınız ki, gedirəm nəsə almağa ofis üçün. O yazır ki, mən bunu verdim Məmmədə. Məmmədin ayağına yazır, yəni onun adına yazır onu ki, filan kəs Məmməddə də o pul. Amma o pulu Məmməd 20 manatı xərcləyəcək, 25 manatı xərcləyəcək, qalığını gətirib bank, kassaya qaytarmalıdır və o xərclədiyi məbləqlərində sübutunu təqdim eləməlidir. Çeklər verməlidir və s. Deməli, bu həmin kassa necə idarə olunacaq? Kassada bir qalıq saxlanılır. Azərbaycanın yenidən belə bir praktika demək olar ki, yoxdur. Amma yəndirəm, vəsait olaraq biz bilməliyik ki, dünya səviyyəsində bu praktika var. Şirkət deyir ki, mən təyin edirəm, mənim gündəlik olaraq kassamda 500 manat pul almalı. 500 manat pul çox ola bilməz. Olsa, dərhal banka hesabına yatırmalıdır. Ümumiyyətlə, elə ödənişləri qəbul edir, banka qəbul edir və s. Və xırdan alıq kassam da elə bank hesabından çıxarır. Yəni, praktika belədir. O bank hesabında, daha doğrusu kassada saxladığı 500 manat ola bilər ki, bir 5 gün əzək xərclənməsin. Heç oldu, yəni kasada götür, 5 gün gedir, 5 gün kasada yaxınlaşmır, bir şey eləmir. Heç nə başlayın, gələrdə qalacaq, gündən günə, o qalaq bir gündən bu sünə keçir, ya bu sünə keçir. Amma əgər gün ərzində, məsələn, kimsə gəldi, bir 100 manata qədər pul götürür kasada. Və artıq qalaq düşdü 400-ə. Orada şirkət rəhbərinin tapşırığına görə, hər günün axırında, məsələn, deyək ki, bank hesabından biz bilirik ki, saat 5-ə qədər pul çıxada bilərik. Bank saat 5-də kassanı bağlayır. Baxmıyor ki, bank özü 6-da bağlanır. Amma 1 saat qalaq kassanı bağlayır ki, hesablasınlar, saysınlar, qalıqlar düz çıxsın, nə deyəsən. Məsələn, şirkətdə də belə qayda normal olar ki, bütün nə kassa əməliyyatları varsa şirkət daxili. Saat 4-də qədər olsun tutarsın. Hə, 4-də heç kim gəlib, 4-də sonra gəlib kassirə deməsin ki, mənə 5 manat pul deyirlər. Verməyəcəyim. Niyə? O da özündə bu əməliyyatları aparır. Məsələn, baxır ki, məndə 500 manat qalıq qalmalıdır, amma məndə artıq 100 gedib. Mən səhər tezdəndən artıq 500 qalıqla başlamağım üçün bir saat baxdırlar, gedim bankdan çıxardım 100 manat, gətirim qoyum kassaya. Bax, o həmin sistemə, o cür idarə edilmə olan sistemə avans xırda nağd kassa sistemi, yaxud da təhdil hesab avans sistemi deyil. İngilizcə ona görə Impressed Cash System. Azərbaycanca bunu yenidən tam tərcüməsi deyil. Məsələn, baxın, nağd pul vəsaiti, yəni ki, xırda nağd kassa vəsaiti qalığı deyə bizdə 250 dollar qalıq var və biz hər dəfə o 250 dollar saxlamalıyıq da, yəni xərcləndikcə üzərini tamamlamalıyıq üstünə, sonra təzdən xərcləyik.
Mesela 25 dolardan bir sürü düşüb xərclənib. Poçt nəbri markalarına, yani taksi xidmətinə olan, xəstələnmiş kimsə işçiyə bir gül alıblar, yorurlar və günün sonuna qalıq-qalıq hələ 195. Yəni 150-195 qalıq, xərclənib nəqdər 55. Yəni o 55 cəmi olaraq bunları toplasaq yine sütunlarından, yəni 55 xərclənib. Həmin günün sonuna gələk kassir geçsin bankdan o həmin 55-i götürsün. Gəlsin 195-i üzərini təzdən qoysun, təzdən 250-yə qaldırsın qalıq. Ki növbəti gündə bizdə o 250-yə qədər biz xərclənə bilər. Yəni, bu dediyimiz təhdil hesab avans sistemidir. Bu həmin o balansı saxlamaq üçün istifadə olunur, avans sistemidir. Gəl bu məsələni eləyək, bu fəsli bitirir artıq, bitirir, bunu sövbədən fəsli eləyəlim. Məsələn, deyir, aşağıdakı əməliyyatların hər birinin hansı ilkin müasifat kitablarının yazılmalı olduğunu müəyyənləşdirin. Məsələn, deyir, sizin müəssisə Al Brown'a kimsə təcrüzatçı 450 dolar ödəyir. Bunu harada yazacaq? Kassa kitabı yazacaq. Deməli, yanınıza salaq. Gündəlik satış kitabı kreditlə satılan mallar üçün. Gündəlik alış kitabı kreditlə alınan mallar üçün. Günləri satılmış malların geri qaytarılması, o satdığımız geri qayıdır. Çünki bizə gələn bəli, geri qayıdır da bizə malın satışı geri qayıdır. Burada pul almamışdır və pul da qaytarmır. Sadəcə mal geri qayıdır, işlərin borcu azalır. Məsələn, deyir ki, D. Smith-ə 600 dolu məbləğində hesab faktoru göndərirsiniz. Satış. Hesab faktoru yollayırsınız, invoice yollayırsınız ki, mənə fanda pul deməlisən. Yəni, mal satmışıq ki, pul istəyirik, amma o günləri satış kitabını göstərir. Baş mühasib bir neçə zərf almaq üçün sizdən tərcili olaraq 12 dolu istəyir. Sizdə naxt qalsın. Sonra Al Brown'dan 300 dolar məbləğində hesab faktura alırsınız. Alır. Gündəli alış kitabı. D. Smith'a 500 dolar ödəyirsiniz. Kassa. Kassa. F. Jones müştəridir. 250 dolar dəyərində malları geri qaytarır. Satılmış malları geri qaytarır. Yəni biz satmışdıq, indi onu geri qaytarır. C. Green'ə 504 dolar dəyərində mallar geri qaytarırsınız. Alınmış mallar geri qaytarırsınız. Bəli. F. Jones sizə 500 dolar ödəyir. Yaz sənə qədər. Bəli. Əlan. Baxdım, gördüm açılmama YouTube'dan özündən girəndə açıldı. YouTube'dan girəndə açıldı. Kompüterdən bir də Facebook səhifəmizdə də olanda konu açılır. Nə qədər gəldim? Kompüterdən, hə? Yəni, qəribə də açıldı. Keçirik 5-ci fəslə. 5-ci fəsil bizdə yəni demək var ki, müasibot çotunun bütün əsası buradadır. Keçəcəyimiz mövzulardır. Burada biz gender kreditləri, müasibatlı bərabərliyi, fərdi hesablar və s. bunu keçirəcəyik. Yəni burada məsələ nədən ibarətdir? Hamıya məlum olan, çox güman ki, bilirsiniz bunu. Aktivlər bərabərdir, kapital, yer öhdəlik. Yəni bu bərabərlik keçən dəfə vurğulanmışdı deyəsən bunu. Yəni 1400-cü illərdən bəri artıq qüvvədədir və indiyə qədər dəyişməyib. Dəyişməyəcək də. Çünki yəni qanunda uyğundur. Bu hətta bir mühasib var. Bizə bunu yəni, tanış qohum olan bir çox salatlı, təcrübəli mühasibdir. Deyir, mən bu bərabərliyi yəni həyatın özünə bənzədirəm. Çünki həyatda da bu bərabərliyi həmişə güdürür. Yəni, bir tərəfdə ağırlanda, o bir tərəfdə çoxalır, bir tərəfdə çoxalır, o bir tərəfdə azalır və həmişə tarazlığı güdürür. Məsələ bu tarazlığa görə, bu bərabərliyə görə, yəni bu hissə həmişə o hissənin cəminə bərabər olduğuna görə bu hesabata əvvəldən elə balans hesabatı deyilir. Yəni, burada bir balans güdürür. Biz tərəzi kimi təsəvvür edir. Tərəzinin bir gözü var, obusu gözü var. Bir gözü ən çox obusu gözünə bərabər, çəki olaraq. Biz keçən dərsdə sizdən aktivlər, kapital öhdəlik bunların anlayışını yəni, başa düşmüşdük artıq. Və bu mövzuda biz sizinlə bunu biraz daha da irəliləyək edib. Mən icazə verin, bunun tərsinə yazın. Məsələn, yazın öhdəlik. Üstünə gələk bu kapital. Və bunu biraz uzala bilərəm. Məsələn, bunun üzərində gəlir əlavə etmək var və bəli, çıxa bilərik xərc. Əslində, bu gəlirlə xərcin fərqi nə olacaqsa, mənfəətdirsə, o kapitalı artıracaq.
xərcdirsə, o kapitalı azaldacaq. Düzdür mü? Yəni, bu bərabərliyi biraz daha da genişləndirmək istəsə, ya biraz daha da çox dərindən izah eləmək istəsə, hər bir maddəyə, bunlar maddədirlər də, maddə deyək buna yoxsa, ya element deyək buna, maliyyə savadlı elementlər də deyirlər. Hər bir elementin altında bu T hərfinə oxşar bir hesab deyək açar. Yəni hər birinin